Sən hardan biləsən darıxmaq nədir? Hardan biləsən ki, darıxansı olur? Sən hardan biləsən darıxmaq nədir? Darıxan adamın ürəyi olur. Sən hardan biləsən darıxmaq nədir? Bəlkə də bilərsən, amma ki, çox gec. Deyirlər, üzündən xoşbəxtliyə yağır, nəsə darıxana bənzəmirsən heç. Sən hardan biləsən darıxmaq nədir? Darıxmaq. Darıxmaq ağlaya bilməməymiş. Kədəri gizlədib gülüşlərində bir dəfə ürəkdən gülməməymiş. Sən hardan biləsən darıxmaq nədir? Ürəkdən sevərsən, bilərsən onda. Səndən soruşmuram, darıxırsan mı? Sən heç sevdin mi ki, darıxasan da? Sən hardan biləsən darıxmaq nədir? Darıxmaq, ürəyi sıxılmaq demək. Sevdiyin adamı xəyal eləyib, qaranlıq otaqda tək qalmaq demək. Darıxmaq sükutdur. Sükutda susmaq, heç yerdə rahatlıq tapa bilməmək. Sən hardan biləsən darıxmaq nədir? Bilmək üçün ürəkdən sevəsən gərək. Sən hardan biləsən darıxmaq nədir? Bilmək üçün ürəkdən sevəsən gərək.